Heydər Əliyev Fondunun təşkil etdiyi şənlik xüsusi zövqlə bəzədilən və balacaların ixtiyarına verilən Qutə Sarayında keçirildi. Şənlikdə iştirak edən uşaqların Qutə Sarayına gəlib getməsini xüsusi avtobuslar təmin etdi. Bugün də Qutə Sarayında balacaları sevindirmək üçün nağıllar aləmindəki kimi abu-hava yaradıldı. Uşaqlarımıza xoşbəxt gələcəyi üçün əlindən gələni əsirgəməyən Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə hər il Dünya Azərbaycanlılarının Həmrəliyi günü və yeni il ərəfəsində uşaq evləri və internat məktəblərinin yetirmələri, sağlamlıq imkanları məhdud, şəhid, qaçqın və məcburi köçkün ailələrindən olan uşaqlar, eləcə də təhsildə fərqlənən məktəblilər, Azərbaycanda fəaliyyət göstərən yerli uşaq təşkilatlarının kollektivləri üçün şənlik təşkil edilir. Bu il də istisna olmadı. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva, fondun vitse prezidenti Leyla Əliyeva və Arzu Əliyeva uşaqların bayram şənliyində iştirak etdilər. Bayram şənliyi Ulu Öndər Heydər Əliyevin, Prezident İlham Əliyevin və Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın uşaqlarla görüşündən, gənc nəslə diqqət və qayğısından bəhs edən video çarxın nümayişi ilə başladı. Hər il olduğu kimi bu ildə şənlik iştirakçılarına yeni tərtibatda hazırlanan proqram təqdim edildi. Bu proqram sarayda balacalar üçün qurulan və əsl bayram əhval ruhiyyəsi bəhs edən dekorasiyalar uşaqların əhval ruhiyyəsini daha da yüksəltdi. Bərbəzəkli sarayda rəqslərə qoşulan, mahnılar ifa edən, məharətlərini göstərən, möcüzələrə heyrət edən uşaqların sevinci hədsiz idi. Çünki Heydər Əliyev Fondunun təşkil etdiyi bayram və bu şənlikdə tanınmış sənətçilərin sevimli nağılı və cizgi filmləri qəhrəmanlarının bir-birindən maraqlı çıxışları məhz onlara ünvanlanmışdı. Bayram şənliyində uşaqların təbəssümü bu hədiyəni onlara bəxş edən Heydər Əliyev Fondunun fəaliyyətinə verilən ən yüksək qiymət idi. Hər il olduğu kimi bu dəfə də balacalar onların ən böyük himayədarı Mehriban Əliyevanın ətrafına toplaşdılar. Azərbaycanın birinci xanımı uşaqların sevinç və fərəhini bölüşdü. Onlarla səmimi söhbət etdi. Bayram şənliyi üçün hazırlanan musiqili kompozisiyada peşəkar incəsənət ustaları ilə yanaşı uşaq kollektivləri də maraqlı proqramı çıxış etdilər. Balacaların sevimli cizgi filmlərinin qəhrəmanlarını canlandıran personajlar şənlik iştirakçılarında gözəl həyəcan hissləri doğurdu. Səhnəciklər, oynaq, şux mahnılar, rəqslər bayram tədbirini daha da rəngarəng etdi. Qış nağılını xatırladan sarayda uşaqlar bayram ərəfəsində sevimli qəhrəmanların əhatəsində oldular. Onlarla birlikdə şənləndilər. Uşaqlarla bağlı Heydər Əliyev Fondunun himayəsi altında həyata keçirilən aksiyalar ilk növbədə qaçqın ailələrindən olan uşaqlara kömək, diabet və talisimiya xəstəliklərindən əziyyət çəkən balacalara yardım, respublikadakı uşaq evlərinin və internat məktəblərinin əsaslı şəkildə yenidən qurulmasına, yeni məktəb binalarının tikilməsinə yönəlib. Mehriban Əliyeva bayram şənliyində çıxış etdi. Əziz uşaqlar, hörmətli valideynlər, hörmətli müəllimlər, mən sizin hamınızı ürəkdən, qabaqdan gələn yeni il bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Yeni ildə sizə uğurlar, xoşbəxtlik, can sağlığı arzulayıram. Mən arzulayıram ki, yeni ildə də bizim bütün balalarımız yaxşı oxusunlar, təhsillərini davam etsinlər, savadlı olsunlar, müxtəlif biliklərə malik olsunlar. Çünki hər bir insanın gələcəyini, gələcək taleyini onun bilikləri, onun savadı, onun təhsili təmin edir. Ona görə, əziz uşaqlar, sizin bugünkü vəzifəviz məhz yaxşı oxumaq, bilikli olmaqdır. Mən arzu edirəm ki, bizim bütün balalarımız Azərbaycana, vətənə bağlı olsunlar, vətəni sevsinlər, vətənpərvər böyüsünlər. Azərbaycan kimi ölkədə yaşamaq böyük xoşbəxtlikdir. Azərbaycanın təkrar olunmaz təbiəti, qədim və zəngin mədəniyyəti, istedadlı xalqı var. Bu ildə Azərbaycan bir sıra uğurlara imza atdı. Ölkəmizdə bu il yüzlərlə yeni məktəblər, bağçalar tikildi və təmir oldu. Şəhərlərimiz abadlaşdı. Beynəlxalq arenada Azərbaycanın nüfusu artdı. Bu il ilk dəfədir ki, Azərbaycanın peyki açıq səmaya, kosmosa çıxdı. Bir sözlə, biz hamımız öz ölkəmizlə fəxr etməliyik və əlimizdən gələn Azərbaycanın inkişafı, Azərbaycanın daha da güclənməsi üçün etməliyik. 31
Dekabr dünya Azərbaycanlılarının həmrəylik günüdür və biz hamımız bugün dünyanın müxtəlif ölkələrində yaşayan soydaşlarımızı salamlayırıq. Onlara yeni ildə xoşbəxtlik, can sağlığı, uğurlar arzuluyorum. Əziz uşaqlar, mən sizi çox sevirəm, hamınızı çox sevirəm və çox arzuluyorum ki, hər bir uşağımız sevgi mühitində böyütsün. Hər bir Azərbaycanlı ailəsində hər şey yaxşı olsun. Və sizi bir daha ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına xoşbəxtlik və əminamanlıq arzuluyorum. Çox sağ olun. Heydər Əliyev fonunun həyata keçirdiyi çox şaxəli fəaliyyətin bir hissəsi olan Bayram Şənliyi yüzlərlə uşağı sevindirdi. Şənliyin sonunda hər bir iştirakçıya Heydər Əliyev fonunun hazırladığı bayram hədiyələri təqdim oldu. Fondun balacalara hədiyə etdiyi tutuluş nağılı isə uşaqların yaddaşında silinməz hiss oldu. 3 gün davam edən Bayram Şənliyində 2000-dən çox uşaq da məktəbinin iştirakı gözləndi. Müzik